Mart ayında iki bayramın olması istirahat günlerinin sayını artırır. Big Az Kafkas Info'ya istinaden haber verir ki, gelen ay ilk olarak Beynəlxalq Qadınlar Gününü qeyd edəcək. Bu dəfə martın 8-i həftənin bazar gününə təsadüf etdiyi üçün martın 9-u da qeyri-iş günü olacaq. 5 günlük iş həftəsi ilə işləyənlər isə 3 gün martın 7-si, 8-i və 9-u istirahət edəcəklər. 10 gün sonra isə Novruz bayramı ilə bağlı 7 gün qeyri-iş günü olacaq. Nazirlər Kabinetinin qərarı ilə martın 20-sindən 24-ünə dək bayram qeyd ediləcək. Martın 21-i və 22-si həftə sonuna düşdüyü üçün qeyri-iş günləridir və bayram günləri ilə üst-üstə düşdüyünə görə bayrama 2 gün də əlavə ediləcək. Beləliklə, martın 25-i və 26-sı da istirahət günləri olacaq. Şənbə və bazar günləri də daxil olmaqla mart ayında 15 gün qeyri-iş günüdür.